Dünən Livan Hizbullahının baş katibi Seyid Həsən Nəsrullah hərəkatın qəbul etdiyi manifestlə bağlı açıqlama verib. Açıqlamadan sonra Hizbullah lideri video konferans vasitəsilə jurnalistlərin suallarını cavablandırıb. Bundan başqa Amerikanın 11 sentyabrdan sonra terrorizmlə mübarizə adı altında başlattığı hərbi müdaxilələri analiz edən Seyid Həsən Nəsrullah ABŞ-ın İraq və Əfqanistanda məğlubiyyətə uğradığını önə çəkdi. Hizbullah lideri Livan və Fələstin müqavimətlərinin bölgə üçün strateji bir variant olduğunu ifadə edərək Ərəb ölkələrini İsraillə müzakirələri dayandırmağa çağırıb. O həmçinin İsrailin qurulduğu 1948-ci ildən bəri Livanı təhdid etməyə başladığını qeyd edib. Seyid Həsən Nəsrullah 1978-ci ildə ABŞ-ın dəstəyi və BMT-nin göz yumması ilə Siyonist rejimin Livanı işğal etdiyini, belə bir faziyənin kölgəsi altında Livan xalqının milli, əxlaqi və dini vəzifələrini yerinə yetirərək haqlarını və ölkəsini müdafiə etdiyini deyib. واعتباره منذ الأساس أنه يمتلك العالم وأن له حق الهيمنة من منطلق التفوق في أكثر من مجال ولذا باتت الاستراتيجية التوسعية الغربية وبخاصة الأمريكية بشبكات الاحتكارات الدولية من شركات عابرة للقوميات بل وللقارات والمؤسسات الدولية المتنوعة وخصوصا المالية منها والمدعومة بقوة فائقة عسكريا أدى إلى المزيد من التناقضات والصراعات الجذرية التي ليس أقلها اليوم صراعات الهويات والثقافات وأنماط الحضارات إلى جانب صراعات الغنى والفقر. لقد حولت رأسمالية متوحشة العولمة إلى آلية لبث التفرقة وزرع الشقاق وتدمير الهويات وفرض أخطر أنواع الاستلاب الثقافي والحضاري والاقتصادي والاجتماعي ولو قد بلغت العولمة حدها الأخطر مع تحولها إلى عولمة عسكرية على أيدي حاملي مشروع الهيمنة الغربي والتي شهدنا أكثر تعبيراتها في منطقة الشرق الأوسط بدءا من أفغانستان إلى العراق وفلسطين فلبنان الذي كان نصيبه منها عدوانا شاملا في تموز العام 2006 وذلك باليد الإسرائيلية وذلك في مسار تصاعدي اتخذ من سقوط الاتحاد السوفيتي وتفككه نقطة انطلاق لما شكله من فرصة تاريخية في الحسابات الأمريكية للاستفراد بقيادة مشروع الهيمنة عالميا وذلك باسم المسؤولية التاريخية التي كتبت ما قبل إجراء الانتخابات الأمريكية عام 2000 ليجد المشروع طريقه إلى التنفيذ بعيد استلام إدارة بوش الابن السلطة في الولايات المتحدة لم يكن غريبا ولا مفاجئا أن يكون أكثر ما أكدت عليه هذه الوثيقة التي سرعان ما باتت Bir müddət əvvəl fəaliyyətə başlamış keçmiş İraq diktatoru Səddam Hüseynə həsr edilmiş Səddam TV müəmmalı səbəblərdən efirdən itib. Xəbər verdiyimiz kimi, Bəəs partiyasının İraqdan qaçmış imkanlı üzvləri bu telekanalı təsis etmiş və Səddam Hüseynin keçmiş kadrlarını efirdə yayımlamışdılar. Bu telekanalın efirə yayımlanmasına İraq hökuməti etiraz edərək bunu İraqdakı sabitliyi pozmaq kimi dəyərləndirmişdi. Hal-hazırda TV-nin ekranlarda kanal izləyicilərindən vidalaşır elanı olsa da, telekanal rəhbərliyi Səddam TV-nin tezliklə efirə dönəcəyini bildirib. Filippində əyalət rəhbərlərindən birinin oğlu 25 nəfərin ölümündə ittiham edilib. Andaliu Ampatuan atasının siyasi rəqibinin təbliğat kərvanına hücumda ittiham edilir. O zaman silahlılar 64 nəfəri qətlə yetirmişdilər ki, onlardan 30-u jurnalist idi. Ampatuana qarşı istintaqa 3 nəfər ifadə verir. Onların sözlərinə görə təbliğat kərvanına hücum edənlərə Ampatuan rəhbərlik edilmiş. Hələ ki istintaq davam edir.